bugün səhər saatlarından başlayaraq yenidən bütün dünyanın diqqəti Ukraynaya yönəlib. Belə ki, Rusiya zərbə pahalarından və qanadlı raketlərdən istifadə etməklə paytaxt Kiyev daxil olmaqla Ukrayna ərazisində kütləvi raket və hava zərbələri indirir. Təkcə səhər saatlarında Rusiya Ukraynaya 75 raket zərbəsi indirib. Onlardan 41-i Ukrayna hava hücumundan müdafiə sistemləri tərəfindən zərərsizləşdirilib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin Ali Baş Komandanı General Valeri Zaluzni məlumat verib. Terrorçu ölkə Rusiya Federasiyası Ukrayna ərazisində zərbə pahalarından istifadə edərək kütləvi raket və hava zərbələri indirir. Səhər saatlarında təcavüzkər artıq 75 raket atıb. Onlardan 41-i hava hücumundan müdafiəmiz tərəfindən zərərsizləşdirilib. Silahlı qüvvələr həmvətənlərini qorumaq üçün əllərindən gələn edirlər. Lakin düşmənin hücumu davam edib. Mən hamını sığınacaqlara sığınmağa çağırıram, deyə general əlavə edib. Rusiyalı mənbələr bu bombardımanları dırnaqarası qisas əməliyyatı adlandırır. Elə buna görə də ruslar Kırım körpüsünün qisasını almaq üçün Kiyevdə parkda yerləşən piyada keçidi körpüsünü raketlə vurublar. Həmçinin Rusiyanın kütləvi bombardımanına münasibət bildirən Ukrayna prezidenti Vladimir Zelenski ölən və yaralananlar haqqında bunları deyib. Tam miqyaslı müharibənin 229-cu günüdür. 229 gündür ki, bizi məhv edib yeryüzündən silməyə çalışırlar. Zaporojiyədə evdə yatan adamlarımızı məhv edirlər. Dnepr və Kiyevdə işə gedən insanları öldürürlər. Dünya bütün bunlara səssiz qalmamalıdır, deyə o bildirib. Ukrayna prezidenti həmçinin Rusiyanın Kiyevə hücumlarında İran istehsalı olan kamikadze dronlarında istifadə edildiyini açıqlayıb.